Salam əziz izləyicilər. Bugün sizə Nərminə xanımı təqdim edəcəm. Nərminə xanım miyopik astigmatizmlə əziyyət çəkirdi və uzağı görməsi 5% idi. Dünən icra etdiyim Alzheimer lazer əməliyyatından sonra bugün 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Mən Zəmalı Nərmin, 21 yaşım var. Neft Akademiyasında 1-ci kursu magistraturada oxuyuram. Mən deməli 5-6 ildir artıq uzaq görmədən əziyyət çəkirdim. Mənim böyük bir şansım olan Gülşən doktor qarşıma çıxdı və çox sağ olsun ki, məni bu əziyyətdən qutardı. Gülşən doktor mənə həyat bəxş elədi. Mən artıq demək olar ki, artıq görməm 100%-dir. Və çox təşəkkürümü bildirirəm. Allah ondan razı olsun. Çox sağ olsun hər şeyə görə və buradakı Fəridə xanım da onun assistenti. Çox sağ olsun, o mənim həmişə ürəyimdə olacaq. Hörmət və burada diqqət mənə ən birinci idi. Çox sağ olsunlar hər şeyə görə.